Kanalizasiya sularının, zavod və fabriklərdən atılan çirkli suların, kənd təsərrüfatına istifadə olunan dərmanların yeraltı su mənbələrinə qarışması, suların çirklənməsinə gətirib çıxarır. Eyni zamanda içməli suya qatılan xlor yenə suyun çirklənməsinə gətirib çıxarır. Hal-hazırda dünyamızda bildiyiniz üzrə təmiz su mənbələri tükənmək üzrədir və çox az qalmışdır. Ona görə istəyimiz suların təmiz olduğundan əmin olmalıyıq.